Sumqayıt şəhərində ağır cinayət hadisəsi baş verib. 2 uşaq anası qətlə yetirilib. Dəhşətli cinayət hadisəsi Hacı Zeynalabdin qəsəbəsi 4 saylı binanın girişində, yəni hazırda dayandığım bu ünvanda qeydə alınıb. Belə ki, qeyri-rəsmi nicahda yaşadığı kişi öz həyat yoldaşına bir neçə bıçaq zərbəsi vuraraq onu qətlə yetirməkdə şübhəli bilinir. Yevlax rayon sakini 49 yaşlı İsmail Ramazanov aralarında yaranmış münaqişə zəminində arvadı 31 yaşlı Mehriban Ağabalazadəyə bıçaqla xəsarətlər yetirməkdə şübhəli bilinir. Qadın aldığı ağır xəsarətlərdən hadisə yerində həyatını itirib. Hadisədən sonra qaçmağa cəhd edən İsmail Ramazanov polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. Mərhumun qohumlarının verdiyi məlumata görə onlar birlikdə yaşadıkları müddətdə tez-tez ailə daxili münaqişələr baş verirmiş. Qadın ərindən boşanmaq istədiyini deyirmiş. Cütlüyün 2 az yaşlı övladı olduğu qeyd olunur. O da deyirdi ki, burada ev tutaram, ayrılaram ondan, ev tutaram, qalaram ayrı, uşaqlarımı da yığaram üstümə. Nə bilim, belə oldu söhbət valla. Onlar mənim yanımda neyniyə bilərlər burada? Sakit bir gəlin, sakit bir gəlin. Allah'a and olsun. Xanım həmişə deyirdi ki, yəni bunların arasında tez-tez mübahisə olurdu. Tez-tez mübahisələr deyir, uşaq özü desin, deyir, qabağımda boğurdu, deyir, anamı deyir, dəfələrlə. Səbəb deyəndə ki, deyir, hələ bir deyir, içirdi deyir belə. İçirdi deyir, başlayırdı deyir, məni döyməyə, söyməyə, vurmağa, boğmağa deyir. Sumqayıt şəhər prokurorluğundan bildirilib ki, faktla bağlı cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. İsmail Ramazanov iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda faktla bağlı istintaq tədbirləri davam etdirilir. Nizami Rəsulov, Yusif Kərimli, Xəzər xəbər.